edən hal-hazırda, sahil qəsəbəsində yaşayan hal-hazırda, mənim bu dekabr ayında Vatandaş qəsəbəsinin qəbristanlığında yerim vardı. Dekabrın 7-sinə yoldaşım rəhmətə gedəndən sonra gətirdim orada, gördüm orada bir qəbir var. Mən axşam qaranlıq olduğuna görə dahi qəbiri dəfin elədim. Həmin yoldaşımı orada dəfin elədilər. Adam da çox idi. Sonra mən o adama dedim pəs bilən ki, məndən pul da götürüblər. Heç bir mənə dokument vermirlər, nə çək verirlər, nə də zat. İndi də zəng eləyirəm, həmin pul götürən adam telefonu bağlayıb mənə cavab verir. Pul götürənin adı nə idi? Onun həmin adı Mayrov Qoşqardır. Mən pulu ona vermişəm. Hə, onun işi nə idi? Hə, orada işləyir. Orada nə işləyir lan? O zəndirektordur, nə bilim nədir. Aha. Sonra mən gəldim onların yanına, dedim ki, ölənə taqsir yoxdur, bu öləni dəfin eləmişsiniz. Bunu ayrı yol açın, mən ona yol verməyəcəm ki, qəbrim üstü ilə gəlib keçib geçsin. Qəbrimdə daşla dörd tərəfi çəkilib. Bunlar deyəndən sonra bunların acığına gəlir, mənə heç bir talon verməyiblər, çək verməyib. O qəbir gəlib mənə baş tutub 3000 manata. 3000 manata. İndi deyirəm ki, o qəbirə başqa bir yol var, mümkün şərait var yanından, yol açın, dayı bu ölüb, bastırıb. Mən aranı daşla çəkib. Məni hədələyirlər. Burada 3-4 qardaşdır, çəkiliblər hamısı, qohum qardaşını çəkib burada işləyir. İndi fəhlət işləyir, fəhli ilə nə işim var? Amma iş orasındadır ki, mən o qəbirin üstündə ona demişəm. Yol verməyəcəm, mənim meyitimin üstü ilə gəlib sən keçib ora gedəsən. Ha, mən ona görə də müraciət edirəm sizə. Bu həqiqət insan üçün çox böyük bir qiriyyətinə sataşmaqdır. Mənim 80 yaşım var, mən dünya görmüş bir adamam. Mən bir Azərbaycanda yox, Rusiyada olmuşam, bütün xarici ölkələrdə olmuşam, görmüşəm. Qazaxıstanda mən Almatadan Quriyevə gələndə yolun kənarında qəbirlər qurdu. Mən soruşdum onlardan, nə üçün onlar belə sos-sos qəbirlədir? Onlar dedi, tayfaları qarışdırmırlar bir-birinə. Bu adamda gör nə qədər zad var ki, gətirib tayfanı başqa bir adamın adı, familiyası, bu, özü də buralı da döyür, nə bilim, hadandı, gətirib mənim ailəmin yanında dəfin edir. Mən ona görə xahiş edirəm ki, əgər bu, elə bilənçi də qalacaq, heç çəkməyin də xeyri yoxdur. Amma bu insanın vicdanına sataşmaq deməkdir. Bilənçi bir insanı kim gətir bu qabistinlıqda rəhbər qoyub? Direktorun, əgərsə şirkətdirsə bu, bunun piçəti olmalıdır, bunu kiftansiyaya verməlidir. Bu, bunu götürmüşəm. Mən Adıla Nazirliyinə getmişəm, deyir qəbirin yeri pullandı. Qəbirin yeri pullan döyük. Azərbaycanda o hələ yoxdur. Meyti isə bələdiyyə götürməlidir. Mən kəsib adamım, mənim mümkünüm yoxdur. Mən indi elə ki, ailəmi götürmüşəm. 3000 manat mən ora vermişəm, deməli, il yarım mən pensiyamı o yerə verməliyəm. İndi onu dəfin eləmişəm, yenə xərcə düşmüşəm. Dəfində pul götürür. Mən o pulu haldan götürürüm, indi nə fərzində yaşayayım, mən öləndən sonra da deməli, mən bu həyatda borçlu gedirəm, ha? Belə insanları bədniyyətli ilə, özü də qaçqındır, indi dindirəndə vatandaşın bələdiyyəsindən deyir, hara gedirsən get, bələdiyyədə işləyir, kimə də nə deyirsən deyir, mən eləmişəm onu. Mən indi qalmışam beləncəyə. Siz bu problemlə bağlı harasa müraciət eləmişsiniz? Problem ki, o qəbrin yerini məsələ göstərəcəm, telefona çəkmişəm. Onun yanına o öləndə taqsir yoxdur, taqsir qalandandır. Onun işi tutan adamdadır. O ölüyə böyürdən yol açsınlar, mənim qəbrim üstü ilə gəlib getməsinlər. Mənim problem budur, ona mən demişəm, razı olmur. Deyir, indi gör mənim qayacaqda, qəbristanlıqda ailəmin qəbirini nə hala gətirib salıblar.
İndi mənim sözüm odur ki, mənə kiptansiya versin, nə qədər pul vermişəm ona. Kiptansiya versin, o yeri də küçükdə, böyük zaborun içindədir, onun da daxmə, əgər yenə pul çatmırsa, mən paltarımı, bu köhnə paltarımı da satın, verim ona, o varlansın. O varlansın. İkinci də, mənim vatandaşda, həmin qabısının qabağında, deməli, qabısına girəndə, sol tərəfdəki varota mənim ailəmin adında olur. İndi gedin bələdiyyədən soruşun, görün ki, ayın 7-sindən sonra, dekabrın 1918-ci ilin dekabrın 7-sindən sonra o torpağı hara köçürdüblər? Yoxdur heç bir adısanı. İndi hal-hazırda onların özünə demişəm ki, belə lazım olmurlar ki, o böyükdən yol çəksinlər, deyir, oranı satmışıq başqasına. Bəs siz 3000 manat pulu vermişsiniz, bəs o necə olacaq? O pulu vermişəm mən pulunu. Vermişsanca sizə orada... Heç bir dokument verməyir mənə, heç nə vermir. Deyir ki, o, sizə verdiyim yeri başqasına satmış. Haa, deyir, hala gedirsən, gedirsən. Pulu götürüblər, telefonu da söndürüblər. Mən gündə sahil qəsəbəsində oluram. Mən gündə nə tər gəlim, gedim ora, özüm də xəstə. Bu saat mənim 180-dan yuxarı dəyərləyimim var. Dəyərləyimim var. Həkimlər bunu yaxşı bilir, həkimlər mənə malicə edirlər. Sağ olsun, yaxşı insanlar da var Azərbaycanda, hamısı elə belə deyil.